sağidəyər dəyərlə soydaşlarımız. Bildiyiniz təkin yenə də Azərbaycandayam. Azərbaycan çapında şəhid ailələri və qaziləri üzrə çəkilişlərimiz davam edir. Bu gün Bakının Ramana qəsəbəsindeyiz. Keçənlərdə də bir 2 gün bundan öncə də yenə də bu qəsəbəyə gəlmişdik. Bu gün də bir dəyərlı şəhidimiz Anar Hüseynov Rəhimoğlu Bu gün şəhidimizin anası ilə və qardaşı ilə və onun yaxınları ilə söyləşimiz olacaq, reportajımız olacaq. Ramanıya gəldi. Biraz yaxlaşıb şəhidimizin anası ilə görüşüb və onun yaxınlarından yenə sağollaşıb və qardaşı ilə yenə içəriyə gedəcəyik. Bir şəhidimizin anasının evinə və qardaşının evinə gəlmişik. Baxdığınız təkin Hər yerə getdiyimizdə şəhidlərimizin şanı və şərəfi üçün hər yerdə Azərbaycan çapında şəhidlər bulağı vardır. Bunlar şəhidlərimiz üçündür. Buna görə tariximizdə də hər zaman kültürümüzdə də, gələnəyimizdə gələnə də tarix boyu şəhidlərimiz olmuş. Bu şəhidlərdir ki, yurdumuzu, torpağımızı yaşadanlardır. Baxdığınızda bahadırcasına, igitcəsinə şəhidimiz vardı. İndi şəhidimizin anasına yaxınlaşıram. Biraz da siz başınız sağ olsun ana. Gördük Hoş gördük sizə. Sağ olun. Hoş gəlmisiniz. Doğrudur. Sizin acınız bizim acımızdır. Bizim bu görəvimizdir şəhidləri işıqlandırmaq, şəhidlərimizin üzərində söyüş yapmaq, reportaj yapmaq və bunları işıqlandırıp dəyərlı millətimizə sunmaqdır ki, və millətimiz bilir bunları və onlara anlatmalıyıq ki, bu qoçaqlardı, bu igidlərdir ki, bizim torpağımızı ayaq üstə saxlamışlar. Və özəlliklə də ki, şəhidimizin qardaşı Kamalbəy. Kamal. Kamilbəy. E, xoş gördük sizi. Sizin də başınız sağ olsun. E, şəhidimizin böyük qardaşı idi. Qardaşınızla nə qədər yaş fərqi var idi? 3 yaş. 3 yaş. 3 yaş. Ə birazdan bizdən ayrılmayın. Yavaş-yavaş şəhidimizin böyüdüyü və yaşadığı ə, evə keçəcəyi otağa şəhidimizin üzərində özəl əşyalar vardı, geyimləri vardı. Bunlar sizə hər şey bellidir. Yavaş-yavaş şəhidimizin olduğu ə, evə keçirik. Baxdığınız təkin ə, bütün hər yer ağaclıqdır ə şahidimizin anası. Bunları siz eləmisiniz də həm? Bunları siz hazırlamısınız. Əməyinizə sağ olum. Hə. Mənim oğlum da çox çalışqan bir qadın hə? olmuşsunuz. Anarı özü də gülçüydü, florist idi. Hə Aha. -hə. Biraz hə -hə. yaxınlaşaq. Buyurun, keçin siz. Belə bir öncə bir bu çiçəklərdən, bu ağaclardan bir hə -hə. əri ağacıdır, bu zeytundur. Aha. Hə -hə. Onlar ağacıdır bular albalıdı, vişnələr, vişnə ağaclarıdır. Düzdür. Aha. Onlarda üzümdür, təzəkmişəm onları. Da. Aha. <laughs> Onlarda yolqa ağaclarıdır, güknarlardır. Yaxşı. Yeah. Ə ana siz Romaniyandan zaman geldiniz. Biraz bundan öncə buyurdunuz ki, e, Tərtərdə doğulmusunuz. Doğrunmu? Mən orada doğulmuşam. Tərtərdə doğuldunuz? Orada doğulmuşam, amma mən 40 ildir Bakıda yaşayırsınız. 40 ildir Bakıda yaşayırsınız. Evet. Ana harda dünyaya gəldi? Ana harda Bakıda dünyaya gəldi. Amma Tərtərdə qeydiyyatda olduğuna görə. Doğru. Ona görə ordakı komissarlıqdan getmişdi. Müharibə başlamamışdan 10 gün əzəl oradan getmişdi. Doğrudur. Çağırdılar. Və öz necə deyim Məharibənin elə adı çıxan kimi özü ora or baxan kimi bilirəm onları soracağam. Anarım bu gün məzarı hardadır? Anarı Bərdə Şəhidlər Xiyabanı. Şəhidlər Xiyabanı Bərdəni. Bərdənin. Bərdə şəhəri. O çünki Tərtərə girmək olmadı. Aha. O zaman şiddətli müharibə axı davam eləyirdi. Savaş başı orda idi. Ən çox orda Tərtərdə olmuşdu. Ona görə də onu ora dəfn elədilər. Yaxşı. İndi şəhidimizin üzərində Onun özel eşyaları ha, vardı, yürü, onun giyimleri vardı. İsterseniz, izin ha, verseniz elbette, biz buyurum. eve, eve evet. geçeceğiz. Ondan sonra şehidimizin anasının diyecekleri vardır. Şehidimiz 22 yaşındaydı. Hı. Doğru mu? Hı, hı. Ee, böyle e, anlatayım. Ee, 22 yaşında anar. E, April savaşılarında da olmuşdu, doğru mu? Əslində olmuşdu. 2016-da müharibə o ah. April savaşı başlayanda onlar oradan getmişdilər. Iki, Sonra ya. ikinci ikinci Qarabağ savaşında da könüllü olaraq savaşa qatılmışdı, evet. doğru mu? Doğru, ha. Hə. Və özəlliklə də siz Buyurun, Çox sağ olun, var olun. Doğru. Şeklidir. Beylə dayan. Ha, tamam. Şehidimizin yanında. Bu da anarımızın evi. Bu da özür. Doğrudur. İsterseniz... Siz buyurun ki... Buyuruz, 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 buyuruz. Bu da bizim evimiz. İsterseniz siz oturun. Ben bir e, şehidimizin üzerinde sualar vardı. Mən onları soracağam. Deyər də soydaşlarımız, yenə də çətkilişlərimiz davam edir. Azərbaycan çapında bildiyiniz tətkin keçən ildə 10 min dəqiqəyə yaxın şəhidliklərimizin onuru üçün, şərəfi üçün, şanı üçün, sanı üçün belgesellər olmuşam. Bu gün də Ramana kəndinə gəldi. Şəhid Anar Hüseynov Rəhim oğlunun anasının və qardaşının evindəyik və özəlliklə də şəhidimizin anası Nəzakət Məcid qızı Tərtərdoğumlu. Ayrıca Nəzakət bacı bir şəhidimizin anasıdır və özəlliklə də bir qazımızın da qardaşıdır. Doğru mu? Qardaşım da. Qazıdır. Qardaşımızın da üzərinə tanışsanız. Birinci... 1-ci Qarabağ. 1-ci Qarabağ savaşında qazıdır. Bu saatda bədənində qəlpələr var onun. O hansı bölgədə? O da Tərtər -tər bölgəsində, tər -tər bölgəsində. Bəli, özümüzün orada, orada da o döyüşüktü. İndi qazıdır. Doğrudur. Hə. İncarseno Mehdid oğlu. Doğru. O o da orada. O. Hərbi bizdən çox şey aldı. 92-ci ildə Əmim oğlu anar şəhidi olan günü Sentyabrın 30-u Əmim oğlu şəhid olmuşdu. Yəni belə götürsə, yəni bir şəhid anasdan, bir qardaşın qazıdır. Əmin oğlu da şəhiddir. Əmim də şəhid. 92-də də Mərif Hüseynov minmə. Biz əmin. belə götürsək, bax bunu bunları mən istəyirəm ki belə anlatasınız. 1-ci Qarabağ savaşında Əmin Əmin oğlunla və qardaşınla danışın, onları açıqlayın. Ə e, bunu bilməliyik ki, buradan dəyərlə izləyicilərimizə beylə anaların onuru və şərəfi üçün bu torpaq ayaq üstədir. Bunu bilməliyik. Bax bir ailədən, eylə ailə vardı. Bəlkə 8 tana, 7 tana, 6 dana, 4 tana, 2 dana, 1 dana şəhidi, qazısı, yaralısı savaşa katılan insanlarımız vardır. Gerçəkdən belə bir anaların, belə bir bacıların Beylə bir vətəndaşın, belə bir soydaşın biz bunların əllərindən öpməliyik. Buna görə ki şəhidlər bizim üçün çox-çox əhəmiyyətlidir. -çox Qazilər bizim üçün çox-çox əhəmiyyətlidir. -çox Savaş üzərə əmək verən və ayrıca da millətimiz və dövlətimiz sağ olsunlar, hər kəs ələlə verdilər. Bilirsiniz ki, ana məmə ilə konuya girmək istəyirəm. Topraq taptağın altındaydı. 1-ci Qarabağ müharibəsində çox ıı, acı olaylar var idi, adını iskilər var idi. Çoxunu gözünüzün üzündən gördünüz, çoxunu gözlərinizdən eşitdiniz və duyduğunuz. Sonradakı 2-ci Qarabağ müharibəsində bu igidlərimiz getdilər düşmandan öc aldılar, qisas aldılar. 1-ci Qarabağ müharibəsində siz harda idiniz? Nə törlü qardaşınız və əmiz və əmiz oğlu gedirlər o savaşa? Müharibə başlayanda mən Bakıdaydım. Bakıdaydım. 1990 92-də mən 92 Bakıdaydım. Mən çoxdan Doğru. Bakıdaydım. Ənam e, da sağ idi. Anam orada rayon daydı. Anam qardaşımla Tartərdə idi. Tartərdə idi. Tər Müharibə başladı. Həm kimi bizimkilər də getdi. İlqar da qardaşım İlqar. İlqar qardaşınızdı. Bu gün qəlbi hə. yaraları əzadır. E, Ay qälpəylənləri neçə dəfə ə e, çox yarala, yaralanıbdı. Axırıncı dəfə də Əmim Hüseynov Mərif Mirməhəmməd oğlu və özəlliklə də ki, qəhrəmanlıq ödülü alan, müdalla alan. E, o zaman e, onda prezidentimiz e, onu özü, onda Heydər Əliyev tərəfləri özü ona 7 nəfərə orden verilmişdi, biri də İlqara verilmişdi. Dordo. El. Evet. İl Gör birinci Qarabağ müharibində savaşa qatılır, ondan sonra yaralanır, gazi sonra... olur və xüsusilə bir əmiz və əmiz oğlu da orada ha, şəhid olur. Hə, Şeynət Toğrul əminin oğlu. Şeynət Toğrul, toğrul Rafiq oğlu. oğlu. O da 92-ci il sentyabrın 30-u şəhid oldu. O hansı bölgədə şəhid oldu? O da oldu? Tərtərin Drambon hə. kəndi var idi, o o tərəf Ağdərə tərəfdə. O da, da. Ağdərədə. Oldu. O da Ağdərədə. Amma Hüseynov Mərif Əmim o da ə, Qapanlı kəndində. Axırıncı hardakı döyüş, atəşkəs kəsilmişdi, həmin o bölgədə Əmim şəhid oldu. 90-ın o da 92-də şəhid olmuşdur. Bizim nəslimizdə, Şeynovlarda, demə, axırıncı şəhidimiz Anar idi. Mənim oğlumdur. Başın sağ olsun, həqiqətən. Gerçəkdən... Bibim A də minə yatdı həmin vaxtı. Bibim 191-ci Qarabağ müharibəsində Birinci Qarabağ müharibəsində Savaşı. bibim atamın bacısı. Aha. Onların evləri ə, necə sizə deyim, evləri məsələn, yolun bu yüzü Ermənistan Aqdarənin ərazisi idi. Bu tərəf tə, artıq bizim öz ərazimiz idi. Doğru. O da təsadüfən qapıda Bi Biz ə, minanın üstünə düşəndə nə oldu? Canını əldən verdi, yaralandı. Şəhid, oldu, şəhid oldu. oldu. O da şəhid oldu. Ha belə götürsək, yəni sənin ailəndə ə, Bir ə, Əmin şəhiddir, bir Əmin o, oğlu şəhiddir, bir qardaşın qazıdır, bir də Bibin şəhiddir. Bibinin adı nə idi? E, Surəyya. Surəyya. Surəyya Mir Məhəmməd qızı Aha. Hüseynova. Hüseynova. Ha. İkinci Qarabağ savaşında da Anarım getdi. Anar o, oğlun, yəni gerçətən Anar hamımızındır. Yəni bunlara görə ki, bunlar bizim gözbəbəyimizdir, bunlar bizim ə, gönlümüzə taq quran, bunlar Alparlardır, qəhrəmanlardır, bunlar bahadurlardır, bunlar ə, qoçaqlardır. Yəni biz ə, buna görə ki, bunlar olmasaydı, ə, bilirsiniz ki, düşman ə, yəni o Çirçin yoxuları ölkəyə girmişdi. Nə tərdə ki, 1-ci Qarabağ müharibəsindəki gördü ki, torpaq taptaq altına ə, girdi, boyunduruq altına, isarət altına girdi. Düşman oraya daxil olanda adımasızcasına ki heç kimsənin gözünün yaşına baxmadı. Qadın demədən, erkək demədən, uşaq demədən, bəbək demədən hər kəsini, eee, yanı qanına bilədi və gözlər önündə nə türlü çirkin olayları, acı olayları və niskilləri yaşatdı. Bunlar heç bir zaman, eee, dəyərli millətimizin beylindən silinməz. Ancaq ikinci Qarabağ savaşından öncə biz beylə başlasaq Aprel savaşlarında Anarın neçə yaşı vardı? Onda Anar əskerrlikdə idi. 18 18 əsgərlikdəydi. yaşı var idi. Bəli. Anar onda Füzuli bə, Füzuli dairə. Bəlzolu bölgəsində idi. Bəl. Amma Aprel savaşlarında yaralanmır, e, şəhidlik şey, qismət olmur. Yon. O oradan eee belə e, desək ki, e, yəni sağlığını qoruyur. Yəni ə, ikinci Qarabağ savaşında ə, savaş başladığında yerində otura bilmir, gəlir könüllü olaraq gedir savaşa Gehir. qatılır. Apol savaşlarından biraz bundan öncə anlattınız ki, April dediniz ki ya, bir ay ondan sonra gəldi. Gəl. Nədən? Yəni o o dövrdə 2016-da olmuşdur Apol savaşları, doğru mu? Aprel müddəti aprel ayının 14-ü idi desənsə qurtarmalı idi. Səf eləmirəmsə ha, anar bir may may ayında gəldi. Eee onu mən deyə bilmərəm nə üçün, amma Bu doğrudur. Çeydi. Orda e, çünki kəşfiyacı və xüsusi orduda oldu onun üçün. Ona görə üçün, ha, o doğrudur. gəlmədi, hə. Sizə bir şey danışım. Hıh. -hı. Demək, anarın orada komandiri var idi. Çox istəhli komandiri. Yəni o əsgərdi olan müddətində nə qədər əskərlik onunla bir yerdə əskər xidmətində olanlar var idi. Onlar əskərliyindən gələndən sonra da elə bil, bil evdə idilər. Həm bir-birini görürdü bir şey. Komandiri var idi. Mehman Qəmbərov. Doğru. Bu dəfə müharibəyə gedəndə o bu dəfəki savaşda onu gedəndə məndən danışdı. Hələ müharibə başlamamışdı. Bu savaş hələ başlamamış. Sadəcə hələ Tərtərdə idilər. Sevinə sevinə dedi ki, "Mama, sən bilirsən, mənim yanımda kim var? Gözüm uşağın səsi, bilirsən necə? O qədər kadar... yani, Aprel savaşlarında." "Yox, bu indiki ikinci ikinci qarabax savaşında." "Hə. Soruşdum, oğlum, nə oğul belə uçursan?" dedim, "Ama Mehman Qəmbərov mənim yanımdadır, komandir." Yani, "Yəni Mehman Qəmbərov onun, onun Aprel savaşlarında komandanı idi." "Bəli. Tamam." "Aha. Doğru. Gəldi. O qədər sevinirdi." Da belə uçurdu, dedim aynar gözün aydın. Nə yaxşı. Uşaq sevindiyindən bilmirdi neynəsi. Sonra savaş başlayandan sonra onlar yenə ayrılıblar. Savaş başlayandan sonra Anar getdi şəhid olduğu yerdə, ona xəbər gedib ki, Anar yaralanıbdı, Ülmiyev şəhid olubdu. Deyib onu çatdırın qospitala, mən gələcəm. Ananın şəhid olduğundan xəbəri olmadı. Anarın Demek ki üçü günüydü, üç günüydü özü şehirde oldu. İndi anarla e, komandir bir verdi. Berdi şehitler yabanında ikisi de yanaşındalar. Ananın komutanının adı neydi? Mehman Gemberov. Mehman Gemberov biraz bundan önce de gerçekten öyle bir olayları anlatırsız ki gerçekten kövrülürüm. Yani yer yerinden oynuyor. Tanrının sayğısı, sevğisi, rəhməti bütün şəhidlərimizin üzərində olsun. Buna görə ki bunlar bizə bir yaşam verdilər, bunlar bizə bir onur verdilər. Yəni belə biz üstündən keçməyəli, yəni ə, bəlkə insanlar vardır ki, Azərbaycanın kimliyini, pasportun o zəncirlini tarşıyır, belə əlini cibinə qoymuş yaşayır, amma bunu bilməliyik ki, bu torpağın üzərində Böyük bir əməl vardı, böyük bir çaba vardı. O çabanın içərisində bu qazilərimizdə, bu şəhidlərimizdə o ordumuzdur. Ə sonunda ə, o sevdiği komutanı ilə birlikdə şəhid olurlar, onu da yan-yana qoyulurlar, doğru mu? Evet, yanaşı yatırlar. Yanaşı. İkisidir. Ə bunu demək istəram ana. Burda Anarın özəl əşyaları vardı. Anar. Onların baxın xüsusilə Anarda da bir hər yerə getdiyimizdə görürük ki, yanaşı Anar, Azərbaycan, Azərbaycan və Türkiyə bayrağı vardı. Anarın Türkiyəyə nə qədər e, sevdalısı idi. Onu Ona, on, on, ondan da bir anlasanız çox-çox sevinərəm. Ən çox sevdiyi Səbahatın alinin əsərləri. Aha. Üzünün kitablarıdır. Tamam. Bunlar məsəl Anarın kitablarıdır. Aha. Müxeyil Müşfik. Müxeyil Müşfikə. Bəli, orada. Sonra Əhməd Cavad. Ana adın qalan, o kiməsə verib uşaqlara, bilmirəm. Doğru. Mən tapdıqlarım anarım bu Müşfikdir. Aha, bu Müxeyil Müşfik, bilirsiniz ki, ə, Azərbaycanın milli və dəyərli və türkçi şairlərindən birisidir. Müxeyil Müşfik. Anarın anası onun özəl əşyalarını sərgiləmiş və özəlləşlə Azərbaycan və Türk bayrağı vardır. Buna görə ki, bu da Anarın oxuduğu Türkiyə türkçəsində kitablardır və özəlləklə Azərbaycanın milli şairi Mükhail Müşfik. Doğrudur, doğru. Burada olan resimlerin üzerine bir danışsanız. Bunun ben Anar e, Fizuli'de olan da yanına gitmiştim. Yanına e, gitmiştiniz. Tamam. Burada resimler vardı. Burada da. Bakın. Bu da Hamin Şükürbeyli'deydi. Doğrudur. doğru. doğru. olan da gitmiştim. Burada getmiştim. da sizsiniz ha? Orada doğru. da ikimiz toya gitmiştik. Toya gitmiştiniz. da Anar'la Bakın. Değerli soydaşlarımız. Bakın. bu nəzakət bacıdır. Bax bu şəhid anaları da bax rəsimlərinə baxsanız, oğulları şəhid olandan sonra, yəni gerçəkdən mən ürəyimdən gəlmir, baxın görün bir şəhid anası. Baxın, dəyərli millətimiz bunları bilməlidir ki, gözəllüklü, belə yaraşığı ilə, duruşu ilə ancaq bu gün bir içində bir acı vardır. Baxın, ananın ana ilə birlikdəki olan rəsmi və indiki görüntüsü. Başın sağ olsun ana. Heç bir zaman siz üzülməyin. Buna görə ki, Azərbaycanın bu şərəfli oğulları sizin oğul oğluzdur. Hər zaman biz şəhidlərin və qazilərin yanındayıq. Dünya Azərbaycan türkləri olaraq və türk dünyası olaraq hər zaman sizə qürur duyarıq. Buna görə ki sizlər bizim şərəfimizsiniz. Ancaq bunların üzərində də anlata bilərsiniz ki, bunlar da anarın ödülləridir. Bunların da üzərində danışsanız çox-çox sevinərəm. Bu Həh. Suqovşan oğrumda verilib. Suqovşan oğlum. Vətən oğlum da. Bu da Həh. E, cəsur əsgər. Ananın oğullarıdır. Dördür, dörd. Tartar 2021. Tamam. Şəhidlər ölməz, vətən bölünməz. Sonra onlar da fəxri. Bunu Tartar rayon icra hakimiyyəti. İcra hakimiyyətinin verdiyidir. Nə Təşəkkür nə bəlgəsidir. Nə Doğrudur. Bunu da məktəbdən oxuduğu məktəbdən verir. Bu da yenə də ananı oxuduğu okuldan və məktəbdən verilmiş bir təşəkkür bəlgəsidir. Eee sonunda anar üçün anlatacağlarım çoxdur. Eee Ana, sizdən bunu sormaq istərəm. Eee Anar, 2-ci Qarabağ savaşında yəni gönüllü olaraq o savaşa gedir. Yəni çünki ə, bu aprel savaşlarına qatılmışdı. Amma o 44 günlük savaş başladığında ana nədən evdə otura bilmədin? Nədən ə, yerində dura bilmədi? Savaşə gedəndə sizə nə dedi? Nə anlatdı? Dədim ana İnanmıram heələ böyük bir savaş başda. Yəni siz he, kimsə inanmırdı ki, belə bir böyük savaş olsun, 44 günlük savaş olsun. Heç kim inanmır. Kimsə inana Eşim. bilmirdi ki, kimsə gözlərinə e, inana bilmirdi məni ki. Mənim yanıma çağırıbdım amma mən Aha. getməliyəm. Diyim anar, nə üçün çağırsınlar səni də? Dedi ki, indi hər nə üçün çağırırlar, mən getməliyəm. Mən çağırırlar. Gecə 19-u zəng vurmuşdular. Doğru. Səhər tezdən saat 7-də. Yəni savaşdan ə e, bir 10 gün qabaq. Bəli. Cərt tezlərindən ona ə, şey Füzulidə də, də əskərlikdə olan vaxtı ona təşəkkürnamə vermişdilər anara. Onları da götürdü, getdi. Mama dedi, saat 3-ə qaydaram. Onu da yəqin nə üçün sə, nəsə soruşmaq üçün məni vay komand, ya qeydə götürmək üçün çağırırlar. Belə də getdi. Məndə dedim ki, bacım Gildən gələrsə, dedi ilə mən bilirdim sən məni ona görə göndərəsə. Gəl keç qaydan da bacım Gildən gələrsən dedim. Bacım Bərdədə yaşayır. Dəqiq istə. Səhrədə eşidiki zəng vurdu ki, mama mən qalası oldum. Bu gecə bizi başqa yerə apararlar. Hə, sən qorxma. Ana anar şəhid Iı, olmadan nite gün öncə siz ilə bir telefon bağlantısı ilə ya telefon aracı ilə ah, danışırdı. Bir dəfə 25 idi. 25 idi. 25 il. Əvvəl danışırdıq belə ara ara. Amma görüntülü olaraq. Yox, yox. yox görüntülü. Amma səs, səs səsinə. olaraq. Dedi nə? Ah, Axırıncı dəfədə danışdı. Dedi ki, mama vəziyyət pisdir. E, mən danışa bilmərəm. Sonra danışarıq. E bəssal. Çox sağ olun var olun. Dəyərlı soydaşlarım, yenə bizdən ayrılmayın. Yenə də şəhidimizin şanı üçün bir azdan sonra yenə də ə, şəhidimizin ə, qardaşı ilə bir kiçik raportajımız olacaq. Çün onundan anlatacaqları vardı və dəyərlı bir də şarkacımız, oxuyanımız hər zaman da şəhid ailələrinə evinə yetdiğimizdə o da o üzüntülü səsi ilə ə, şəhidlərimizə hər zaman biz qoşmalarımızla, bayatlarımızla, layla-laylarımızla onlara biz eee yad etmək, onların biz ə, biz onları oxşamaq bizim borcumuzdur. Buna görə ki bütün qoşmalarımızda, şarkılarımızda, oxumaqlarımızda, dünənlarımızda hər zaman şəhidlərin mahnısı heç bir zaman bizim dillərimizdən eee düşməyəcək. Ə, Sevda sizdən bir eee yəni şəhidimizin anasının yanında dursanız, o gündə bir ə, bir mahnı oxudunuz. Şəhidimizin üzərinə bir dənə o mahnının səsləndirsəniz çox-çox sevinərəm. Beylə də yanalıb. Tamam. Gəl. O təklərl də gözülsün. Tamam. Ha Beylə dursaq olurmu? Hə? Bu gəlin bu tərəfə Bus. Ecco sonpi. Burası Raman qəsəbəsidir. Şəhid Ramana, eee Şəhid Anarın eee anasının nəzakət bacının evinə gəldi. Eee reportajımızı gerçəkləşdirdik. Sonunda da ə, Sevda xanım ə, hər zaman bizimlə şəhid ailələrinə ziyarət eləyir. Bir şəhidimizin üzərinə Nədir məxəssisirsiniz? Allah bütün şəhidlərimizə rəhmet eləsin. Amin. Anam, Allah sizə səbir versin. Başda general-major Polad Həşimov olmaqla bütün şəhidlərimizə Allahdan rəhmət diləyirik. Nur çində yatsınlar hamısı. Hı -hı. Və e, keçən səfərdə bir şəhidimizin valideynləri ilə görüşəndə Mən e, Şanlı ordum zəfər çağırdı mahnımı ifa elədim. Gəlin, Ancaq bu səfər istəyirəm fərqli Gəl. olaraq, fərqli olaraq istəyirəm e, bir başqa vətənpərvər mahnı ifa eləyim. Canımı sılaqlıyıq bu torpağa bu elə sıralanmışdı kimi. Gəlin birəyə əl lala canımızla bağlayıq bu torpağa bu elə sıralanmış dağ kimi gəlin birəyə əl lala gəl bacım gəl qardaşım bir olaq yumruğu ol Sədarlanmasın, bölünməsin bu torpaq. Gəl bacım, gəl qardaşım. Bir olaq yumruğu olaq. Sinəsi dağlanmasın, bölünməsin bu torpaq. Yaşa, yaşa, yaşa Azərbaycan. Yaşa, yaşa, yaşa Azərbaycan. Yaşasın Azərbaycan. Çox sağ olun, var olun dəyərli soydaşlarımız. Yenə də şəhidimizin qardaşının yanında Kamil bəy. Bələ. Kamil bəy, başınız sağ olsun. Çox sağ olun, ə, gələn ayaqlarınız var olsun. Ə, yaşayın, var olun. Yəni gərçətdən hamımızın başımız sağ olsun, vətən sağ olsun. Bələ. Yəni şəhidlər hamımızın şəhididir. Yəni buna görə ki, gördüyünüz, təkində buna görə tanığı da oldunuz. Bələ, bələ. Ə, şəhidimizin o yas törənində yəni kimsə evində oturmamışdı. Bələ. Yəni bunlara, yəni şərəfli millətimiz buna görə ki, hər zaman şəhidlərimizə onları işıqlandırır, onların yas törərinə gəlir, onların il dönəyə gəlir. Bir şəhid qardaşı olaraq burdan dəyərli millətimizə nə demək istərsiniz? Sizin duyğularınızı almaq istərəm. Sağ olun, sağ olsun, vətənimiz sağ olsun. Allah Azərbaycan xalqını qorusun. Nə dey? Vətən sağ olsun. Çox sağ olun, var olun. Qərzətən e, bu gün də dəyərli e, şəhidimizin e, atası da bizimlə birlikdə bir azdan sonra da onlara gedəcəyi e, e, çox sağ olsunlar bizə yol göstərdilər. Başqa soydaşlarımız da e, yəni şəhidləri ziyarət etmək üçün e, başda Rada xanımda, çox sağ olsun, var olsun, Firəngis xanımda sağ olsun, e, Sevda xanımda var olun, sağ olun. Bu çəkilişli bənə yardımçı olurlar. E, biz bunları amaç budur ki, işıqlandırmaqdır. Bunu millətimiz bilməlidir. Amac nədir? Amac budur ki, Ayə bu torpaqda gül gülistanlıq var, cəhlər açır, ağaclar açır. Ondan sonra hər yer yəm yaşıllıqdır. Bunun üzərində o ölkənin keşiində və beşiində yatan igidlər vardır. O igidlər də bizim şəhidlərimizdir, ordu görevlilərimizdir və qazilərimizdir. Və əməyi keçən hər bir kəs vətən uğrunda keşik çəkir. Biz onların kölgəsində daldalanırıq. Amazbotor, buna görə ki, hər zaman şəhidləri biz unutmayacağıq, çünki şəhidlər Allahın Tanrının qatında olan bir varlıqdır. Onların o qədər olağanüstü bir tinləri vardır, ruhları vardır, gücləri vardır ki, onlar daha artıq öz güclərini bizə güclə qatırlar. O öz təmiz ruhlarından bizə ruh verirlər. De yarlı soydaşlarımız, bu gün Ramana qəsəbəsinə gəldik. Yenə də çəkilişlərimiz davam edəcək. Başqa bir şəhidimizin evinə gedəcəyik. Yenə də onları işıqlandıracağıq. Nə qədər də Azərbaycan çapında hər gün şəhid ailələrinin evinə getsə, onları işıqlandırsaq və onların öykülərini öyrənsə, yəni onlar bu gün Azərbaycanın çağdaş tarixində şəhidlərimizin öyküləri Azərbaycanın çağdaşının dəstanıdır. Bunlar bir dəstan yazdılar. Bunlar bir əylə bir qəhrəmanlıq sərgilədilər ki, heç bir zaman tariximizi unutmayacaq. Sayğılarımı, sevgililərimi sunarım. AN TV muhabiri Elyaz Yekənli, Həsən Qalın. Mən şəhid olmuş. Ölməmişəm. Bu şərəfli ad verilib bizə. Şəhidlik əncə zirvə sayılır. Həmin öz övədən baxacaq.